Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Ən öncəliklə deyim ki, kanala abunə olun, bəyənin və paylaşın. Bu gün mən Azal prezidenti Cahangir Əskərovun sərhədləri, sərvətləri, bəli, sərvətləri haqqında danışacağam sizlərə. E, yaxın oturun, milyonluq, 100 milyonluq rüşvət, korrupsiya nəticəsində Azərbaycan xalqından oğurlanmış sərvətləri müəyyən bir qisminin hissəsini sizlərə açıqlayım, sizin də xəbəriniz olsun. Yaxın oturun, kanala abunə olun və bəyənin, like edin. Qazal prezidenti Cəngir Əskərovun sərvətləri Batumidə 35 Batumidə 35 milyon dollar dəyərində Grand Glory oteli. Tiflisdə dəyəri milyonlarla dollar olan Tiflis Palace oteli. Tiflisdə Bahalı Veranda restoranı, sahəsi 12500 kvadrat metrdən artıq Gazelli kosmetika fabriki. Naftalanda Qara Bağ Resort and Spa 5 ulduzlu otel və müalicə mərkəzi. İsmayillı rayonu Bədö bulağının yaxınlığında 8 hektarlıq ərazi. Navranda 30 hektar sahədə villa. Qala Qala qəsəbəsində 265 hektar badam bağı. Premium Bank açıq səhmdar cəmiyyəti keçmiş il kiwin səhmlərinin 29.085 faizi. Sayısı 12500 kvadrat bunu dedim. Soroka Limited London-da. London-da 8.4 milyon dollar aktivləri olan Gazelle International Limited şirkəti. London-da 41 milyon dollar aktivləri olan Gazella Arthaus Limited şirkəti. Gürcüstan, Azərbaycan, Ukrayna və Türkiyədə Gazelle gözəllik və Masaj salonları şəbəkəsi. Londonda J3 Limited şirkəti. Türkiyədə DMZD tekstil dış ticarət Limited şirkəti. Londonda Set Inteli, Londonda Set Intelligence Limited şirkəti. Azərbaycanda Gazelle Group. İtalyan kürekanı Ignazio Bəli. Corakinin <coughs> Direktörü olduğu Airport Serving Company Limited Töreme şirketi London'da. İtalyan kürekendine ait Açık Semdar Cemiyet Handling Italia Limited London'da. Yine London'da İtalyan kürekendinin direktörü olduğu Cargo Invest Limited şirketi. Açık Semdar Cemiyeti Handling Limited London'da. AS 582 Limited London'da. London'da kürekendinin direktörü olduğu Aviation Servicing Company Limited şirkətidir. Əvvəlki adı Azerbaijan Airlines UK United Kingdom Limited. Aktivləri 1 milyon dollardan artıqdır. Ecleverbeb Ltd-də Londonda. Silkway United Kingdom Ltd. keçmiş adı Eurasian Cargo Limited. Almaniyada Han Cargo Service GmbH törəmə şirkəti illik dövriyyəsi 4.83 milyon dollardır. İngilis kürəkəni Robert Norton direktoru olduğu Varisart Limited London, İngiltərək İngilis kürəkəni Robert Norton direktoru olduğu Veritas Limited 2 London və Sedition Limited London və daha nələr, nələr? bu saydığımız saydığım sadece müəyyən bir qismi əzal prezidenti bugünkü Azərbaycanın təyarasının bəliyəsi əzal prezidenti məscahangir əskərovun kiçik bir sərvətinin kiçik bir hissəsini mən sizlərə saydım. İndi təsəvvür edin ki, dəyərlən vətənlər, dəyərlü Azərbaycan xalqı bütün bu oğurlanmış milyonlar, 100 milyonlar, milyardlar. Bu məmurlar və sülalə hakimiyyəti tərəfindən oğurlanma saydı. Sual verirəm sizə, Azərbaycan xalqı necə yaşayardı? İndi yaşayırıq biz, yoxsa biz yaşamı, yaşamı, biz sürünə sürünə bu məmurları görürsüz, necə yaşadırıq? Kanalı abunə olun, bəyənin və paylaşın. İnşallah bir gün biz də yaşayarıq növlər. Sağ ol.